Reala baxırsınız, Lökbatan qəsəbəsində Sədərək Ticarət Mərkəzində baş verən yanğını birbaşa təqdim edirik sizə. Az da olsa yanğın baş verən əraziyə daxil ola bilmişik və hadisə şahidlərinin ilkin verdiyi məlumatlara görə hadisənin yaranmasına səbəb, yanğının baş verməsinə səbəb tekstil mağazalarında yanğının baş verməsidir. Alov tekstil mağazalarından digər mağazalara keçib və artıq digər mağazalarda bürüyüb. İlkin ehtimala görə yanğına səbəb qısa qapanma ola bilər, ancaq bu da dəqiq məlumat deyil. Bunu hadisə şahidləri bizə məlumat verdilər. Qeyd edək ki, hadisə ticarət mərkəzinin birinci zonasında cərgənin tavanında başlanan yanğın nəticəsində baş verib. Fövqəli Hallar Nazirliyinə birinci və ikinci dərəcəli çağırışlar daxil olduqdan sonra əraziyə Fövqəli Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları, yanğın söndürən briqadalar və xüsusi xilas etmə qrupu cəlb olunub. Qeyd edək ki, briqadalardan əlavə eyni zamanda canlı qüvvə də yanğını söndürmək üçün hazırda işlər aparır. Qeyd edək ki, tələfatın olması barədə, nə qədər ərazinin yanması barədə və zərər çəkənlərin olması barədə hələ ki məlumat yoxdur. İlkin məlumat olduğu an birbaşa yayımlarımızda bu barədə sizə məlumat verəcəyik və operatorumuzdan xahiş edirəm ki, hadisə yerini, yanğının baş verdiyi ərazini sizə yaxından göstərsin.